sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 9-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 9 buraxılışını Könül Məmmədova təqdim edir. Sabahınız xeyir, hörmətli tamaşaçılar. ASTV Xəbərin saat 9 olan buraxılışını təqdim edirik. 12 oktyabr 2020-ci il Vətən müharibəsinin 16-cı günü. Ermənilər cəbhə boyu ərazilərdə təxribatlar törətməyə davam edirdi. Mülki əhali, obyektlər düşmənin hədəfinə çevrilmişdi. Azərbaycan ordusu isə qarşı tərəfin belə təxribatlarının qarşısını qətiyyətlə aldı. Düz 3 il əvvəl, oktyabrın 12-ci səhər saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri itirdikləri mövqələri geri qaytarmaq məqsədi ilə cəbhənin Ağdərə, Ağdam və Füzuli-Cəbrayıl istiqamətlərində bir neçə dəfə kiçik qruplarla ordumuzun mövqələrinə basqın etməyə cəhd göstərdilər. Cavab tədbirləri nəticəsində düşmənin xeyli sayda canlı qüvvəsi, 3 ədəd BM-21 qrad yayılma atəşli reaktiv sistemi, 1 ədəd T-72 tankı, bir neçə avtomobil texnikası sıradan çıxarıldı. Döyüş əməliyyatları zamanı ermənilərin 9-cu alayının artilleriya rəisi tabelində olan bölmə ilə Hadrut yaşayış məntəqəsi istiqamətindən geri çəkildi. Bundan əlavə 5-ci və 522-ci alayın şəxsi heyəti avtomobil və zirehli texnikalarında mövqələrdə ataraq qaçdı. Qırmızı Bazar məntəqəsi istiqamətində indirilən artilleriya zərbəsi nəticəsində 1-ci alayın daim dislokasiya məntəqəsində yeraltı sığınacaq və düşmənin geri çəkilən bölməsinin 2 texnikası məhv edildi. İnformasiya cəhbəsində də fəallığımız davam edildi. Prezident İlham Əliyev Türkiyənin Haber Global Televiziya kanalına müsahibə verərək, həqiqətləri bir daha dünyaya çatdırdı. Böyük səfərdən isə bizi 28 gün ayırdı. Günay Sevinç, Kamil İldaroğlu, ASTV Xəbər. Füzuli şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Bugün növbəti köç kərvanı Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Bu mərhələdə Füzuli şəhərinə daha 21 ailə, 88 nəfər köçürülüb. Köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Füzuli şəhərində 208 ailənin, yəni 749 nəfərin daimi məskunlaşması təmin ediləcək. Yaşımda o rayondan çıkmışam. 13 yaşımda, 42 yaşımda geri dönürüm. Qayıdırıq öz vətənimizi. Mənim üçün ən xoşbəxt və ən sevindirici bir haldır ki, öz vətənimizə qayıdırıq. Şükürlər olsun bu günümüzə. Qızımı, nəvələrimi, qız nəvələrimi Füzuliyə yola salıram. Bu günümüzə şükürlər olsun. Gedənlərin də Allah işin avan diləsin, yolları açıq olsun. Biz oradan çıxanda 3 uşağın əlindən tutub çıxmışdım. İndi artıq nəvələrlə qayıdıram. Maşallah nəvələr böyüyüb, təhsil alanda var. Çox şadıq, sevinirik ki, öz doğma torpağımıza qayıdırıq. Fransanın Avropa və Xarici İşlər Naziri Katrin Kallona'nın Fransa Senatında çıxışı zamanı Azərbaycana qarşı səsləndirdiyi əsassız iddiaları qətiyyətlə pisləyir və rədd edirik. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin şərhində bildirilib. Qeyd edilib ki, Fransa Nazirinin Azərbaycanın Qarabağ bölgəsini heç bir güc tətbiq edilmədən, könüllü şəkildə tərk edən ermənilərin Ermənistanda yerləşməsinin güya Azərbaycan tərəfindən planlaşdırıldığı iddiasını səsləndirməsi Fransanın beynəlxalq təşkilatlarının rəyinin, hətta Ermənistan baş nazirinin 21 sentyabr tarixli bəyanatının əksinə öz məkirli və xəyalpərəst siyasətlərini davam etdirmək marağından çıxış etdiyini göstərir. Öz qanlı müstəmləkəçiliyi və vasitəçiliyi dönəmində işğalçı tərəf olan Ermənistanı dəstəkləyən Fransanın indi ədalətdən və beynəlxalq hüquqdan danışması qəbul edilməzdir. Fransanın indi Azərbaycana qarşı qətnamə qəbuluna çağırış etməsi riyakarlıq nümunəsidir. Fransa tərəfinə bir daha xatırladırıq ki, Azərbaycanla təhdid və təzyiq dili ilə danışmaq heç bir nəticə verə bilməz və bu kimi destruktiv əməllərə dərhal son qoyulmalıdır deyə Xarici İşlər Nazirliyinin şərhində bildirilir.
Bu gecə Hacıqabıl rayonunun Navahı qəsəbəsində yataxanada insan ölümü ilə nəticələnən yanğın hadisəsi baş verib. Yataxana binasında baş vermiş yanğın nəticəsində ikisi az yaşlı olmaqla 5 nəfər həyatını itirib. 2 nəfər isə yanıq xəsarət alıb. Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə bölmələri əraziyə cəlb olunub. Yanğın söndürülüb. Hadisə nəticəsində həyatını itirənlər Zəngilan sakinləri olublar. Xəsarət alanlar xəstəxanaya yerləşdirilib. Hadisənin səbəbləri araşdırılır. İndi isə dünya gündəminə nəzər salaq. İsrail aviasiyası Həmas qruplaşmasının infrastrukturunu məhv etmək üçün bu gecədə Qəzza zolağına hava zərbələri indirib. Qəzzanın Səhiyyə Nazirliyinin məlumatına görə son bir neçə saat ərzində avia zərbələr nəticəsində 51 fələstinli həyatını itirib 281 nəfər yaralanıb. Ümumilikdə isə münaqişə başlayandan Qəzzada həlak olan fələstinlilərin sayı 1200-ə, xəsarət alanların sayı isə 5600 nəfərə çatıb. BMT-nin son hesabatına görə Qəzza zolağında evlərini tərk etmək məcburiyyətində qalan şəxslərin sayı 338 mini ötüb. Misir girov saxlanılan əcnəbi vətəndaşların və ikili vətəndaşlıq olan şəxslərin azad edilməsi üçün Həmasla danışıqları öz üzərinə götürəcək. Bu barədə Əl-Ərəbiyyə telekanalı məlumat yayıb. Bildirilib ki, rəsmi Qahirə bu məsələdə Həmasla razılığa gəlmək niyyətindədir. Misir Fələstinin müqavimət hərəkatından əcnəbi girovlara və ikili vətəndaşlığı olan məhbuslara qarşı zorakılıq tətbiq edilməyəcəyinə dair təminat da alıb. Amerika Birləşmiş Ştatları iqtisadiyyatının inkişaf tempi zəifləyəcək, lakin tənəzzül baş verməyəcək. Bunu Birləşmiş Ştatların Maliyyə Naziri Janet Yellen, Beynəlxalq Valyuta Fondu və Dünya Bankının rəhbər orqanlarına Mərakeşdə keçirilən pay sessiyası çərçivəsində təşkil olunan mətbuat konfransında deyib. O, həmçinin İsrail ətrafında baş verən hadisələrin həm Birləşmiş Ştatlar, həm də dünya iqtisadiyyatı üçün əlavə risklər yaratdığını söyləyib. Beynəlxalq Valyuta Fondu Amerika Birləşmiş Ştatlarının ümumdaxili məhsulunun cari ildə 2,1%, gələn il isə 1,5% artacağını proqnozlaşdırır. Birləşmiş Ştatların Ticarət Nazirliyinin məlumatına əsasən 2022-ci ildə iqtisadi inkişaf 2,1%, 2021-ci ildə isə 5,9% təşkil edib. 2024-cü ilin sonuna dək Stokholmun mərkəzində yeni ekoloji zona yaradılacaq. Bu əraziyə sırf benzin və dizel mühərriki ilə işləyən avtomobillərin girişi qadağan ediləcək. Yeni ekoloji zona 20 məhəllədən ibarətdir və təxminən 180 min kvadrat metrli sahəni əhatə edir. 2025-ci ilin birinci yarısında bu zona genişləndiriləcək. Davam edirik. Heydər Əliyev mərkəzində Şuşa Türk Dünyasının Mədəniyyət Paytaxtı 2023 ili çərçivəsində 3-cü Korkut Ata Türk Dünyası Film Festivalı başa çatıb. Yekun tədbirində müxtəlif nominasiyalar üzrə qaliblər mükafatlandırılıb. 4 gündür bütün Türk dünyasının diqqət mərkəzində olan ölkəmizin ev sahibliyi etdiyi Şuşa Türk dünyasının mədəniyyət paytaxtı 2023-cü il çərçivəsində 3-cü Korqut Ata Türk Dünyası Film Festivalı möhtəşəm bağlanış mərasimi ilə başa çatdı. Mərasimdə Bakı Media Mərkəzinin rəhbəri Arzu Əliyeva, rəsmi şəxslər, Türk dünyasının tanınmış sənət adamları və digər qonaqlar iştirak etdilər. Tədbirdən əvvəl Arzu Əliyeva mərkəzdə milli geyimlər və Azərbaycanın klasik və müasir filmlərinin posterləri olan sərgi ilə tanış oldu. Böyük Türk dünyası üçün Korkut Ata Film Festivali böyük bir önəmə sahib. İlk defa yurt dışında düzenleniyor ve bu da kardeş ülke Azerbaycan'da. Tabii biz çok mutluyuz burada olmaktan. Büyük Türk dünyasının bu festivalin ve bu tarz kültür festivallerinin içerisinde olmaktan memnuniyet duyuyoruz. İnşallah önümüzdeki yıllarda diğer devletlerde de devam edecek. Türkmenistan'da olacak önümüzdeki sene. Orada da hep birlikte olacağız. Burada olmaktan çok mutluyuz. Cenab Prezident'a teşekkür ediyoruz. Böyle güzel bir organizasyonda ev sahipliği yaptığı için Türkiye'den kucak dolusu sevgiler sunuyoruz. Korkut Ata Türk Dünyası Film Festivali'nin bağlanış merasimi 4 gün devam eden festivala həsr olunan video çarpla başladı. Tedbiri giriş sözüyle açan Türksoy'un başkatibi Sultan Rayev təsiratlarını bölüşerek 3. Korkut Ata Türk Dünyası Film Festivali'nin Türk Dünyası filmlerini dünyada tanıtmak için bir fürsat olduğunu bildirdi. Çıkışının sonunda Türksoy'un xüsusi mükafatını xalq artisti Fəxrəddin Manapova təqdim etdi. Qələbələrdən sonra mənə biləm ki,
böyük qələbədən sonra mədəniyyətin qələbəsi gəlməlidir, mədəniyyətin bayramı gəlməlidir. Mənə biləm ki, bu festival onun nümunəsidir. Və eyni zamanda bu sevginin içində həm də bir-birimizi tanımaq olmalı. Bizim mədəniyyətimizi, ədəbiyyatımızı bir-birimizi tanıdıqsa daha çox sevəcəyik. Sonra sənədli və bədii filmlər müsabiqəsi üzrə münsiflər heyəti qonaqlara təqdim olundu. Türk dünyası kinematografiyasına verdiyi töhfələrə görə Hocaqulu Narlıyev, Həmidə Ömərova fəxri mükafatlarla təltif olundu. Azərbaycan kinosunun şöhrənidir mənim üçün. Çox böyük zevqdir. Mənim bura gəlməyim təsadüfdür, çünki 3 gün, 4 gün bundan öncə Mədəniyyət Nazirliyinə mənə telefon açdılar, dedilər ki, ayın 13-də Türk dünyasının birinci mədəniyyət forumu keçiriləcəyi burada. Mənim üçün Türk dünyasının mədəniyyətinin birləşməsi hər şeyinin birləşməsidir. Turana qılıncdan daha kəskin ulu qüvvət, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət. Ən yaxşı aktyor nominasiyası üzrə mükafatı Ahmet Amandurdiyevin Qızıl Alma filmindəki baş rola görə, ən yaxşı aktrisa nominasiyası üzrə isə mükafatı Təhminə Rafaella Məryəm filmindəki oynadığı obraza görə qazandı. Bu festivala Qızıl Alma filmindən gəldik. Bu festivalda Qızıl Alma filmində canlandırdığım baş rola görə ən yaxşı aktyor nominasiyası üzrə qalib oldum. Bu mükafatı almaq mənim üçün qürur və fəxirdir. Azərbaycan dövlətinə təşəkkür edirəm. 2024-cü ildə Türkmenistanın Anif şəhərində görüşmək arzusu ilə. İndiki illarda da, yenə köp illarda da. Tədbirin bədii hissəsində Dədə Qorqud dastanının motivləri əsasında hazırlanan ədəbi bədii kompozisiya nümayiş edildi. Vüsalə Məmməzadə, Kamran İsayev, ASTV Xəbər. Hənifə Məlikova Zərdabi adına təqaüd proqramı çərçivəsində 54 tələbə qıza dəstək veriləcək. Gənc qızların təhsilinə dəstək layihəsi şəhid ailələrindən və az təminatlı, həssas qruplardan olan şəxslərə şamil edilir. Layihə 2021-ci ildən başlayıb. Bu müddət ərzində 93 qızın təhsil almasına kömək edilib. Təqaüd proqramı Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi, Elm və Təhsil Nazirliyi, Təhsilin İnkişafı Fondunun birgə təşkilatçılığı ilə həyata keçirilir. Biz sən tək deyilsən, bu ildən başlayaraq şəhid xanımlarının təhsilinə dəstək layihəsi icrasına başlamışıq. Bu layihənin icrası ilə də bağlı Banklar Assosiasiyası ilə bizim imzaladığımız memoranduma əsasən onların təhsilinə ilkin dəstək göstərilib və bundan sonra da təhsil müddəti onlar daim bizim diqqətimizdə olacaqlar və ən əsası bu təqaüdün qalibləri, eləcə də digər layihənin üzvləri oxuduqları müddətcə müxtəlif təhsil proqramlarına cəlb olunacaqlar. Son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hələlik isə çatdıracağımız məlumatlar bu qədər. Növbəti buraxılışımızda yenidən görüşənədə efirimiz isə Telesən proqramı davam edir.